2024-cü il iqlimin müşahidə tarixində ən isti il kimi qeydə alınmışdır. Planetimizin isinməsi misli görünməmiş səviyyəyə çatmışdır. Milyonlarla insan təbii fəlakətlərdən əziyyət çəkib və iqlim dəyişikliyi yalnız güclənməyə davam edir. İqlim dəyişikliyinin səbəbləri kimi antropogen amil artıq çoxdan müəyyən edilib. Bütün bunları yaxşı bilirik. Qlobal iqlim dəyişikliyi ilə mübarizə aparmaq üçün artıq bir çox addımlar atılıb. Məsələn, bir çox ölkə atmosferə buraxdıqları karbon qazı və digər istixana qazlarının miqdarını azaltmağa çalışır. Günəş və külək enerjisi kimi təmiz enerji mənbəyi texnologiyaları tətbiq olunur. Həmçinin qırılmış meşələrin bərpasına və meşə ekosistemlərinin qorunmasına yönəlmiş layihələr tətbiq olunub. 1992-ci ildən bəri istixana qazlarının atmosferə atılmasının azaldılması ilə bağlı beynəlxalq razılaşmalarda xeyli irəliləyiş əldə etmişik. Lakin kataklizmlər yenə də çox sürətlə artır. Kimsə görülən səylərin yetərli olmadığını deyə bilər. İqlim dəyişikliyi ilə mübarizə artıq 30 ildən çoxdur davam edir. Bəs bəlkə biz hər şeyi nəzərə almamışıq. Bəlkə biz planetimiz və iqlim sisteminə təsirimiz haqqında hələ kifayət qədər bilmirik. Gəlin bu haqda düşünək. NASA-nın baş iqlimşünası Gavin Schmidt 2023-cü ildə rekord dərəcədə yüksək temperaturla bağlı narahatlığını bildirib. Onun sözlərinə görə, bu temperatur göstəriciləri təkcə əvvəlki rekordları qırmayıb, həm də göstərib ki, planetin isinməsinə səbəb olan və əvvəlki uzunmüddətli modellərin trendlərindən kənara çıxan naməlum amillər mövcuddur. Başqa sözlə, planetin qızmasına təsir edən hələ də tam nəzərə almadığımız əlavə amillər var. Aparıcı nüfuzlu alimlər bizə bildirirlər ki, artıq planetin isinməsinə səbəb olan əlavə bir X faktoru mövcuddur. Gəlin bu haqda düşünək. Bəlkə də o qədər də naməlum deyil. Yer kürəsinin qızma sistemində bir neçə əsas element mövcuddur. Bunlar günəş, istilik qəbul edən səth və istixana qazları ilə zəngin olan atmosferdir. İstixana qazları bizə artıq məlumdur. Günəş sabit bir istilik mənbəyidir və fəsillərə görə müxtəlif bölgələrə fərqli miqdarda enerji göndərir. Biz artıq atmosferin istiliyə necə təsir etdiyini bilirik. O halda, bəlkə də yerin əlavə isinmə faktoru onun səthində gizlənir. Bəs yer səthinin ən böyük hissəsini nə təşkil edir? Dünya okeanı yer səthinin təxminən 71%-ni örtür və planetdəki bütün suyun 97%-dən çoxunu özündə cəmləşdirir. Okean heyrətamizdir. O bizim həyatımızdır. O bizə oksigen verir və milyonlarla canlının yaşayış məskənidir. Dünya okeanı təkcə həyatın beşiyi deyil, həm də iqlimin tənzimləyicisidir. O, əsrlər boyu atmosferin temperaturunu tənzimləyərək planetimizin balansını qoruyub. Amma bu gün o özü bizim onun qorumağımıza ehtiyac duyur. Əks halda biz hər şeyi itirmək riski ilə üzləşirik. Bəs əgər mühüm əlavə dəyişikliklər təkcə bizim istixana qazları əlavə etdiyimiz atmosferdə deyil, həm də günəş tərəfindən qızdırılan ən böyük səth olan okeanda da baş veribsə, Okean günəşdən böyük miqdarda istilik udur və saxlayır. Su yavaş qızır və havadan daha uzun müddət istiliyi saxlaya bilir. Bu, yer kürəsində temperatur dəyişikliklərini yumşaltmağa kömək edir. Bu əslində yer kürəsinin termostatıdır. Gəlin onun diaqnostikasını aparaq. 2023-cü ildə okean səthinin temperaturu müşahidə tarixi boyunca ən yüksək səviyyəyə çatdı. 2024-cü il isə artıq 2023-cü ilin bütün rekordlarını üstələyir. Beynəlxalq alimlər qrupunun 2020-ci il məlumatlarına görə son 30 il ərzində okeanın isinmə sürəti düz 450% artıb. Bu həqiqətən də şok edicidir. Alimlər hesablayıblar ki, okeanın hazırki sürətlə qızması üçün ildə hər saniyə Hirosimaya atılmış 7 atom bombasının partlamasına bərabər enerji lazımdır. Təsəvvür edin. Bu necə inanılmaz bir enerji miqdarına bərabərdir. Və sual yaranır. Bu qədər enerji hardan gəlib? Alimlər yer səthinin isinməsini ölçə biliblər. Və bu istiləşmə bizə məlum olan iqlim modellərində nəzərə alınıb. Lakin okean səthi əslində dünya okeanındakı ümumi su həcminin cəmi təxminən 1/1000 qədərini təşkil edir. Bəlkə də yeri qızdıran əsas naməlum amil faktor X qalan 99,9% təşkil edən okean dərinliklərində gizlənib. Baxın, onda iki variantımız var. Birinci variant. Fərz edək ki, okeana hardansa daha çox istilik daxil olmağa başlayıb. Hələlik bu istiliyin hardan gəlməsinin sualına toxunmayaq və ikinci variant. Okeanın hansısa xüsusiyyəti dəyişib və o əvvəlkindən daha çox istilik yığmağa başlayıb. Yəni, onu əvvəlki kimi özündən xaric etmir. Əgər bunu obrazlı şəkildə təsəvvür etsək, əvvəllər okean qaynar su dolu bir stəkan kimi idi. İstiliyini atmosferə ötürürdü. Bəs əgər indi okean adi stəkan kimi deyil, isti şorba olan bir termos kimi işləyirsə və istiliyi əvvəlki qədər ötürə bilmirsə, düşünün. Axı, biz okeanın suyuna müəyyən maddələr əlavə etdik ki, o şorbaya çevrilsin. Dünya okeanı heç vaxt indiki qədər çirklənməmişdi. Hər il hasilat, nəqliyyat, tanker qəzaları, çay və sənaye toplantıları nəticəsində okeana 30 milyon tona qədər neft qarışır. Neft və neft məhsulları ilə dünya okeanının çirklənməsi problemin yalnız yarısıdır. Daha böyük təhlükə isə neftdən istehsal etməyi öyrəndiyimiz materiallardan gəlir. Söhbət plastikdən gedir. Hazırda okeanın yalnız səthində olan plastik adlandırılan ümumi sahəsi artıq ABŞ və Avstraliyanın birlikdə ərazisinə bərabərdir. Bunu bir daha təkrarlayıram. ABŞ və Avstraliyanın birlikdə ərazisinə bərabərdir. Okeanları biz bu dərəcədə çirkləndirmişik. Alimlərin qiymətləndirmələrinə görə okeanlarda 75 milyon tondan 199 milyon tona qədər plastik tullantı var və hər il dəniz mühitinə təxminən 15 milyon ton plastik atılır. Bunu hər il okeana 6700 plastiklə dolu Olimpiya hovuzunun boşaldılması ilə müqayisə etmək olar. Siz ümumiyyətlə plastik okeana düşdükdən sonra onunla nə baş verdiyini bilirsiniz? Günəş işığının, duzlu suyun dalğaların və küləyin təsiri altında iri plastik tullantılar daha kiçik hissəciklərə parçalanır. Plastik bir neçə millimetr ölçüsünə qədər parçalanarsa, biz bunu mikroplastik adlandırırıq. Bu hissəciklər adi gözlə görünə bilər. Gəlin plastiki daha xırda hissələrə parçalanmağa baxaq. Onunla nə baş verəcək? Plastik hissəciklərinin ölçüsü nanometr diapazonuna, yəni 1 mikrometrdən kiçik hissəciklərə parçalananda onlar nanoplastik adlanır. Ancaq bu hissəcikləri artıq yalnız mikroskop altında görmək mümkündür. Amma ən vacib məqam budur ki, plastik heç vaxt tamamilə parçalanmır. O, orqanik maddələr kimi bioloji parçalanmaya məruz qalmır. Başa düşürsünüz? O heç vaxt tamamilə yox olmayacaq. Heç vaxt. Nanoplastik okeandakı plastik tullantıların parçalanmasının son mərhələsidir. Bu xırda hissəciklər ilkin plastik materialın polimer quruluşunu qoruyub saxlayır, lakin kiçik ölçülərinə görə yeni xüsusiyyətlər əldə edirlər. Məsələn, onlar asanlıqla canlı orqanizmlərin toxumalarına nüfuz edə, bioloji bariyerləri aşa, dəniz ekosistemlərinin qida zəncirlərinə daxil ola və orqanizmlərin toxumalarında toplana bilər. Plastik tullantıların yüksək konsentrasiyada toplandığı ərazilər plastik şorba adlanır. Axı biz məhz bu şorbadan danışırdıq. Əvvəllər termosumuzda təmiz dəniz suyu var idi. İndi isə orada plastik şorba mövcuddur. Burada vacib bir sual yaranır. Suda nanoplastikin artması onun istilik xassələrinə necə təsir edir? Gəlin 1950-ci ildən bəri istehsal olunan plastiklərin müxtəlif növlərinə, okeandakı makroplastiklərin ümumi miqdarına və dünya okeanının temperatur dəyişikliyinə dair qrafiklərə nəzər salın. Baxın, onların hamısı eyni anda və həndəsi silsilə ilə artır. Bu sizcə plastik tullantıların okeanın istiliyi saxlama qabiliyyətinə ciddi təsir göstərdiyini bildirmirmi? Mikroplastik özünə məxsus tərkibinə görə xüsusi bir xassəyə malikdir. O, okeanın istilik keçirmə qabiliyyətini pozur. Okeanın bu funksiyasının pozulmasının əsas səbəbi antropogen amildir. Daha dəqiq desək, bizim yaratdığımız və indi okeanın hər yerində olan plastikdir. Nəticədə okean artıq istiliyi xaric etmək əvəzinə Planetimizin istiliyini saxlayan bir isti yorğana çevrilib. Halbuki yer kürəsinin hazırda təcili soyumağa ehtiyacı var. Nanoplastikin okeandakı suyun istilik keçirmə qabiliyyətinə təsiri alimlər tərəfindən hələ də aktiv şəkildə araşdırılan bir mövzudur. Hal-hazırda bilgilərimizə əsasən bir neçə fərziyyə mövcuddur. Birincisi, nanoplastik hissəcikləri su molekulları arasındakı bağların quruluşunu poza bilər ki, bu da suyun istilik keçirmə qabiliyyətinə mikro səviyyədə təsir göstərə bilər. İkincisi, nanoplastik suyun səthində nazik bir təbəqə yarada bilər. Bu da okean ilə atmosfer arasında istilik mübadiləsini poza bilər. Üçüncüsü, nanoplastik sudakı digər hissəciklərə qarşılıqlı əlaqəyə girərək iri hissəciklər, aqreqatlar yarada bilər və bununla da su mühitinə istiliyin hərəkətinə təsir göstərə bilər. Tüm bunlar göstərir ki, nanoplastik okeanın istilik keçirmə xüsusiyyətinə mütləq təsir edir və görünür biz insanlar hələ onun təsirini nə qədər güclü olduğunu tam dərk etmirik. Bütün bu neft, mikroplastik və digər kimyəvi maddələrlə çirklənmə okean suyunun daha da turşulaşmasına səbəb olur. Bilirsinizmi, okeanın turşulaşması sadəcə bir problem deyil. Bu, həm də mikroplastikin daha sürətlə nanoplastika parçalanmasının əsas səbəbindən biridir. Nəticədə bu istiliyin okeanda daha çox toplanması ilə bağlı vəziyyəti daha da çətinləşdirir. Bundan əlavə, yanacaq yandırmaq və plastik istehsalı üçün metan və neft kimi karbohidrogenlərin istifadəsi planetimizin ekoloji vəziyyətini daha da pisləşdirib. İstixana qazları atmosferi isidir. O da öz növbəsində okean səthini qızdırır. Bu həm atmosferdə, həm də okeanda artıq istiliyin toplanmasına səbəb olur və nəticədə buxarlanma artır, atmosferdə rütubət yüksəlir. Beləliklə, biz bir növ qapalı dairəyə düşürük. Okeanların vəziyyəti pisləşir. Bu atmosferə təsir edir. Atmosfer isə əks təsir göstərərək okeanlara yenidən təsir edir və təbii fəlakətlər getdikcə artır. Bunun qarşısını almaq üçün tədbirlər görülməlidir. Okeanı nə qızdırır sualına cavab verərkən biz yalnız bir variantı nəzərdən keçirtdik. Okeanın öz xüsusiyyətlərinin dəyişməsi. Amma bir variant da mövcuddur. Bəs əgər okeana başqa yerdən daha çox istilik daxil olmağa başlayıbsa, günəşdən gələn istilik artmayıb. Atmosferin antropogen qızması nəticəsində ayrılan istiliyi isə artıq modellərimizdə nəzərə almışıq. Bəs nanoplastik okeanın istiləşməsini hər saniyə ərzində bir il boyunca Xirosimaya atılmış 7 atom bombasına bərabər enerji ayıracaq sürətlə artıra bilərmi? Axı bu plastiklərin istehsalı üçün belə miqyasda enerji sərf etməmişik. Onda necə ola bilər ki, onlar okeanın yeganə istiləşmə səbəbi olsun? Mən bu cür düşünmürəm. Axı şorbaya vermişil əlavə etsək, o özü özünə isinməz. Gəlin termosda olan şorbaya tamam başqa bir prizmadan baxaq. Bəs əgər sadəcə bir termos deyil, əksinə yanan sobanın üstündə dayanan bir qazandır. ABŞ-dan olan alimlər qrupu müəyyən edib ki, son 60 il ərzində okeanın orta dərinlikləri əvvəlki 10 min illə müqayisədə 15 dəfə sürətlə qızır. Üstəlik, okeanın istiləşməsi hər il daha da sürətlənir. Günəş şüalarının çata bilmədiyi bu dərinliklərdə temperaturun yüksəlməsi üçün isə nəhəng miqdarda enerji tələb olunur. Atmosferin qızmasının nəticədə dünya okeanının istiləşməsinə səbəb olan əlavə amillərdən biri də metan emissiyasıdır. Şimal dənizlərinin dibində qaz hidratları, klatratlar formasında böyük miqdarda metan ehtiyatları mövcuddur. Geotermal istiliyin təsiri altında bu strukturlar əriməyə başlayır və metan qaz şəklində atmosferə ayrılır. Bu cür metan emissiyaları mütəmadi olaraq baş verir və metan şleyfləri və ya mega partlayışlar adlanır. Bu xüsusilə təhlükəlidir, çünki metan istixana effekti baxımından karbondioksiddən 25 dəfə güclüdür. Yəni cəmi 1 ton metan atmosferdə 25 ton karbon qazı qədər istiləşməyə səbəb olur. 2014-cü ilin aprel ayında NOAA peykləri Arktika üzərində atmosferdə anormal metan partlayışını qeydə aldı. Geoloji məlumatlara əsasən metanın yüksək konsentrasiyaya malik olduğu sahələr Mərkəzi Arktika çatları ilə üst-üstə düşür. Bu çatlar boyunca müşahidə edilən zəlzələlər maqmanın aktiv hərəkətini və istilik axınlarının püskürməsini göstərir. Metan emissiyaları qaz qovucuqları kimi sanki şorba olan qazanın dibindən qalxırlar. Çünki qazanın alt hissəsi isinir. Bəs bizim qazanımızın dibindəki su necə? Əgər istilik aşağıdan gəlirsə, deməli aşağıdakı su da isinəcək. Elə deyilmi? Məhz belədir və artıq bunu kifayət qədər çox araşdırmalar təsdiqləyir. Argentina hövzəsinin iki dərin zonasında 4500 metrdən çox dərinlikdə istiləşməyə doğru nəzərə çarpan meyillər müşahidə olunur. 2009-2019-cu illər ərzində temperatur 10 illikdə 0,2 dərəcə Selsi artmışdır. Belə bir həcmdə soyuq suyun dibdə isinməsi üçün nəhəng miqdarda enerji tələb olunur. Alimlər Qərbi Antarktida sahilləri yaxınlığında yerləşən Weddell dənizinin dərin sularında qeyri-adi istiləşmə müşahidə ediblər. Üst 700 metr su qatında demək olar ki, heç bir istiləşmə qeydə alınmasa da, daha dərin qatların temperaturu davamlı olaraq artır. Bu anomaliyanın bir neçə mümkün izahı var, lakin səbəblər hələ 100% tam müəyyən edilməyib. Baxın, şorba qazanımız içi bütün hündürlüyü boyunca, o cümlədən dibindən başlayaraq isinir. Plastik çirklənmə su sütunu boyunca qeyri-bərabər paylanır. Lakin özü əlavə istilik gətirmir. Bəs əlavə istilik dibdə necə yaranıb? Bu maraqlı sualdır, elə deyilmi? Hazırda qəbul edilən fərziyyəyə görə okeanların dərinliyində olan istilik o qədər cüzidir ki, nəzərə alınmaya bilər. Bəs əgər biz yanılırıqsa, onda necə? Axı okean dərinlikləri haqqında çox az şey bilirik. Batiskaflar və sensorlar nadir hallarda bu qədər dərinliyə enir. Okean dibindəki hidrotermal istilik barədə anlayışımız köhnə hesablamalara və ölçmələrə əsaslanır. Gəlin bu məsələni daha yaxından araşdıraq. Ola bilərmi ki, dərinliklərdə nəyisə gözdən qaçırmışıq? Elm qarşısında indiyə qədər okeanın dibində temperaturun monitorinqi kimi bir vəzifə qoyulmamışdı. Okean sularının monitorinqi sistemləri, məsələn Argo 3500 buyu istifadə edir. Lakin bu tam mənzərə əldə etmək üçün kifayət deyil. Çünki onlar okeanın yalnız yarı dərinliyinə qədər enir və okean səthinin cəmi 0,3%-dən məlumat toplayır. Biz sadəcə olaraq tamamilə okeanın dibində həqiqətən nə baş verdiyini bilmirik. Təsəvvür edin ki, insanlıq cəmi 3-3,5% okean dibini həqiqətən öyrənə bilib. Bütün zaman ərzində belə tədqiqatlar üçün cəmi 8 aparat hazırlanıb və bunun səbəbləri var. Birincisi, onların yaradılması və ekspedisiyalar çox böyük maliyyə tələb edir. İkincisi, belə böyük dərinliklərə enmək adi sualtı gəzinti deyil. Burada çox saylı texniki çətinliklər mövcuddur. Okeanın dibinin 98%-i təxminən 6000 metrdir. Məhz bu səbəblərdən hazırda kosmos okean dibindən daha çox tədqiq olunur. Bildiyiniz kimi hazırda geoloji mühitdə innovativ fərziyyələr müzakirə olunur ki, geoloji proseslər iqlim sisteminə və okeanların istiləşməsinə az təsir göstərmir. Okeanların dibində 10 milyondan çox vulkan, qırılma, hidrotermal mənbə kimi geoloji obyektlər var. Təsəvvür edin ki, bu obyektlər okeanların dibində istiləşmənin ciddi amilləri ola bilər. Bəs biz bunu necə öyrənə bilərik? Çünki bu geoloji qüvvələr uzaqlığı və kifayət qədər monitorinqin olmaması səbəbindən böyük dərəcədə gizli qalır. Lakin daha vacib sual budur. Niyə indi bu mənbələr əvvəlkindən dəfələrlə çox istilik verə bilər? Yer qabığından dəfələrlə çox istilik yüksələ bilərmi və hansı faktlar buna işarə edə bilər? Ehtimal edək ki, yer mantiyasında nədənsə hansısa səbəblərdən böyük miqdarda əlavə istilik yaranıb. Bu istilik nə edəcək? Təbii ki, mantiyanı əridəcək. Onu ərimiş pendir kimi yumşaq hala gətirəcək. Gəlin fikirləşək ki, bu nə ilə nəticələnə bilər? Qızmış, ərimiş maqma yuxarı qalxmağa başlayacaq. Çünki o daha az sıxlığa malik olacaq. Elə deyilmi? Bəs bu əlavə istiliyin təsirini ilk olaraq biz harda görə bilərik? ən çox vulkanik aktivliyi və güclü temperatur fərqini müşahidə etdiyimiz yerdə, elə deyilmi? Siz belə bir yer tanıyırsınız? Mən tanıyıram. Bu yer Antarktidadır. Sizi təəccübləndirdimi? Qərbi Antarktida təkcə buzla örtülmüş bir səhra deyil, planetin ən böyük vulkanik bölgələrindən biridir. Onun buzla örtülmüş səthinin altında 140-dan çox vulkan yerləşir ki, bu da bu regionu unikal və sirlidir. Almaniya və Britaniya Antarktika xidmətinin alimləri tərəfindən aparılan son aeromaqnit tədqiqatları bu bölgədə geotermal istilik axınının xəritəsini yaratmağa imkan verdi. Onlar müəyyən ediblər ki, Thwaites buzdağının altında yerin dərinliklərindən böyük miqdarda geotermal istilik çıxan bir zona mövcuddur. Bu istilik axını buzdağların ən sürətlə əridiyi zonalarla sıx əlaqəlidir. Bu da vulkanik aktivlik və iqlim dəyişiklikləri arasında mürəkkəb qarşılıqlı təsirə işarə verir. Qərbi Antarktidanın buzlu səthinin altında nəhəng Mary Bird maqmatik plümü gizlənir. Bu plüm təxminən 1 milyon kvadrat kilometr sahəni əhatə edir. Buradakı vulkanik fəaliyyət isti nöqtə ilə əlaqəlidir. Bu, mantiyanın dərinliklərindən qalxan və yerin qabığına çataraq çox yüksək temperaturda ərimiş maqmanın axınını təşkil edən bir sahədir. NASA-nın tədqiqatları göstərir ki, bu mantiya plümündən gələn istilik altındakı qayalar və buz qatlarını qızdırır. Bu da Yellowstone supervulkanı tərəfindən torpaqların isinməsi ilə müqayisə edilə biləcək intensivlikdədir. Qırılmalar olduğu ərazilərdə istilik axını kvadrat metrə 180 millivata çatır. Bu isə qonşu dağ qayalarının istilik fəaliyyətini 3 dəfə üstələyir. Bu məlumatlar yeraltı vulkanizmin Antarktidanın buz örtüyünə əhəmiyyətli təsirini göstərir. Yapon, Rusiya və Almaniya alimlərin müstəqil tədqiqatlarına görə Qrenlandiyanın mərkəzi hissəsinin altında Antarktidada olduğu kimi maqmatik plüm mövcuddur və bu son illərdə buzlaqların sürətlənən əriməsinin səbəbi ola bilər. Həqiqətən də təəccüblüdür ki, çaylar və göllər yalnız Qrenlandiya buz örtüyünün səthində deyil, həm də 1,5 kilometr qalınlığa çatan buzlağın altındadır. Hal-hazırda geotermal istilik və çatlarla axan ərimiş su nəticəsində yaranan 60 belə buzlaq altı göl məlumdur. Alimlər artıq belə bir nəticəyə gəliblər ki, Qrenlandiya buzlaqları həm yuxarıdan, həm də aşağıdan əriməkdədir. Onların aşağıdan əriməsi geotermal istiliyin təsiri haqqında anlayışımızı tamamilə dəyişdirir. Amerikalı alimlər Ohio ştatının universitetindən professor Ralph von Frezenin rəhbərliyi altında aparılan qravitasiya tədqiqatlarından istifadə edərək müəyyən ediblər ki, ən intensiv buz əriməsi yer qabığının ən nazik olduğu Qrenlandiyanın şimal hissəsində baş verir. Burada mantiya plümü səbəbindən güclənmiş geotermal axını müşahidə olunur. Eyni nəticəyə Schmidt adına Yer Fizika İnstitutunun alimləri də gəliblər. Onlar müəyyən ediblər ki, maqma axını nüvə və mantiya sərhədindən yuxarı qalxaraq adanın mərkəzi hissəsinin altına qədər çatır. Bu amil Qrenlandiyada buzun əriməsinin əlavə səbəblərindən biri ola bilər. Alimlər hesablayıblar ki, bu maqmatik plümdən gələn istilik axını o qədər güclüdür ki, buzu əridə bilər. Oxşar nəticələrə bir çox digər tədqiqatçılar da gəliblər. Görürsünüzmü? Son 30 il ərzində Antarktida və Qrenlandiya buzlaqları qeyri-adi sürətlə əriməyə başlayıb. Alimlər artıq hesablayıblar ki, hazırda Qrenlandiyada buz son 12 min il ərzində heç vaxt olmadığı qədər sürətlə əriyir. Məgər bu təəccüblü deyilmi? Yəni anormal dərəcədə isinmiş okeanla yanaşı anormal sürətlə əriyən buzlaqları da müşahidə edirik. Üstəlik, onlar aşağıdan yuxarıya doğru artan geotermal istilik axını səbəbindən əriyir. Buzlaqlar sanki qızan sobanın üstünə qoyulmuş dondurma kimidir. İndi isə bir anlıq bu barədə düşünün. Əgər yer qatının dərinliklərində istilik artıbsa və bu maqmanı əridərək onu daha maye halına gətirirsə, biz bunun təsirlərini daha harda görə bilərik? Axı maye maqma qızdırılmış bal kimi vulkanların kraterlərindən çölə axmağa başlamalıdır. Müasir dövrdə vulkanik aktivliklə bağlı hər şey qaydasındadırmı? Sual ritorikdir. Planetimizin dərinliklərində baş verən müasir, qeyri-adi maqmatik aktivlik narahatlıq doğurur. Vulkanoloqlar müxtəlif vulkanik bölgələrdə anomaliyalar qeydə alırlar. Vulkanların püskürtdüyü lava qeyri-adi tərkibə malikdir və daha dərin mantiyadan gələn maqmaya xas xüsusiyyətlər göstərir. Son illərdə İslandiya, İtaliya, Mayot adası və Kanar adaları kimi bölgələrdə yer qabığının dərin qatlarından maqmanın sürətlə yüksəlməsi müşahidə edilir. Bu isə qlobal miqyasda vulkanik aktivliyin artdığını göstərir. Vulkanoloqlar maqmanın sürətli yüksəlişindən narahatdırlar, çünki əvvəllər yüzlərlə və minlərlə il çəkən bu proseslər indi cəmi yarım il ərzində baş verir. Məsələn, 2021-ci ildə Bransfield boğazında maqmanın 10 km dərinlikdən yüksəlməsi 85 min zəlzələ ilə müşahidə olunub. Bu bölgədə yer qabığının qalınlığı 15 kilometrdir və artıq 10 kilometri aktiv maqma tərəfindən əridilib. Maqmanın sürətlə qalxması yer daxilində təhlükəli proseslərin getdiyini göstərir. Vulkanların aktivləşməsi isə planetin dərinliklərində toplanan böyük enerjinin səthə çıxmağa can atdığını sübut edir. Bilirsiniz, son 10 illiklərdə yer kürəsinin dərinliklərində ciddi dəyişikliklər baş verir və bu məni çox narahat edir. Maqmatik aktivlik güclənir və bu sadəcə söz deyil. Biz vulkanlar və supervulkanlar ətrafında zəlzələlərin sayının artdığını müşahidə edirik. İtaliyadakı Campi Flegrei, Yeni Zelandiyadakı Taupo, Amerika Birləşmiş Ştatlarındakı Yellowstone və digər bir çox vulkan bölgələrində seysmik aktivliyin yüksəlməsi açıq şəkildə maqmatik proseslərin fəallaşdığını göstərir. Maqmatik kameralar dolur, bu isə onların püskürməyə hazırlaşdığını göstərə bilər. Nəzərə alsaq ki, bunlar sadə vulkanlar deyil, məhz supervulkanlardır. Yəni onların püskürməsi qlobal miqyasda fəlakətli nəticələrə səbəb ola bilər. Bu isə həqiqətən narahatlıq doğurur. Bilirsinizmi, seysmik aktivlik təkcə vulkan bölgələrində deyil, eyni zamanda okean dibində də artır. Ən maraqlısı isə budur ki, bu proses qısa və gözlənilməz şəkildə baş verir. Maryland Universitetinin okeanoloqu professor Arthur Viterita qeyd edib ki, 1995-ci ildən bəri orta okean silsilələri boyunca dəniz dibində baş verən zəlzələlərin sayı əhəmiyyətli dərəcədə artıb. Ən maraqlı məqam isə budur. Bu artım qlobal temperaturun yüksəlməsi ilə çox yaxşı üst-üstə düşür. Korrelyasiya əmsalı 0.7-dir. Baxmayaraq ki, temperatur qrafiki seysmik aktivlikdən təxminən 2 il geridə qalır. Görünür, bu silsilələr boyunca artan seysmik və vulkanik aktivlik hidrotermal sualtı püskürmələri gücləndirir. Nəticədə okeanın isinməsinə təsir göstərir. Bu isə öz növbəsində istixana qazlarının atılmasına və atmosferin daha da isinməsinə səbəb olur. Əgər bütün bu amilləri bir yerə toplasaq, görünən odur ki, həqiqətən də müşahidə etdiyimiz tüm bu proseslər bir-biri ilə sıx əlaqəlidir. Vulkan püskürmələri və zəlzələlər tez-tez bir-biri ilə sıx əlaqəli olur. Məsələn, Sakit Okean odlu halqası. Bu zona təkcə güclü vulkanik aktivliyi ilə deyil, həm də yer kürəsinin ən seysmik aktiv bölgəsi kimi tanınır. Əgər okean dibində piltələrin sərhədləri boyunca zəlzələlərin sayı artırsa, o zaman məntiqə uyğundur ki, bu artım piltələrin əks tərəflərində də baş versin. Elə deyilmi? Bəs bilirsinizmi Sakit Okean regionunda seysmik aktivlik nə yerdədir? Son 30 il ərzində bu aktivlik 2 dəfə artıb. Bu artım həqiqətən də heyrətamiz bir göstəricidir və bu sensorlarla bağlı deyil. Çünki güclü zəlzələlərin sayı artır və bu artım nə sensorların sayının, nə də onların həssaslığının yüksəlməsinin nəticəsidir. Bəyən bu təəccüblü deyilmi? Müasir dövrdə biz tarixi məlumatlarla müqayisədə güclü zəlzələlərin tezliyinin misilsiz eksponensial artımını müşahidə edirik. USGS-in məlumatlarının təhlili göstərir ki, 2000-ci illərə qədər hər il cəmi 1-2 güclü, 6 və daha yüksək magnitudalı zəlzələ baş verirdi. Bu gün isə onların sayı 8 dəfə artıb. Üstəlik, zəlzələlər əvvəllər seysmik fəallığı ilə tanınmayan regionlarda da baş verməyə başlayıb. Son 10 illiklərə aid seysmiklik xəritələri seysmik hadisələrin coğrafi miqyasının genişləndiyini açıq şəkildə nümayiş etdirir. İndi onlar təkcə litosfer plitələrinin sərhədləri ilə məhdudlaşmır, həm də sabit platformalar daxilində meydana gəlir. Bəziləri hesab edir ki, zəlzələlərin sayının artması seysmik sensorlar şəbəkəsinin genişlənməsi ilə bağlıdır və əslində hadisələrin real sayında artım yoxdur. Doğrudur, zaman keçdikcə seysmoloji sensorların sayı və həssaslığı artmış və bu kiçik magnitudalı zəlzələlərin daha dəqiq qeydə alınmasına imkan yaratmışdır. Lakin artıq 1970-ci illərdən etibarən 4 və daha yüksək magnitudalı bütün zəlzələləri qeydə almaq üçün yetərli sayda seysmik sensorlar mövcud idi. Buna görə də 1995-ci ildən bəri müşahidə olunan zəlzələlərin artımı texnologiyanın inkişafı ilə bağlı deyil, real dəyişiklikləri əks etdirir. Son 25 il ərzində seysmik aktivlik əhəmiyyətli dərəcədə artmış və artmaqda davam edir. Maqnitudası 5 və daha yüksək olan zəlzələlərin artımı da Beynəlxalq Seysmoloji Mərkəzin məlumatları ilə təsdiqlənir. Beləliklə biz planetin dərinliklərində nələrsə baş verdiyini göstərən bir sıra amilləri müşahidə edirik. Narahatlıq doğuran prosesləri, hansılar ki, yerin dərinliklərində istiliyin artması ilə əlaqələndirilir. Yer qabığı bu istilik artımına müxtəlif cür reaksiya verir. Görünür, o adi haldan daha çox qızır. Vulkanlar isə əvvəlkindən fərqli dərəcədə maye və dərin mənşəli lava püskürdür. Zəlzələlərin sayı və gücü artır. Sadə dillə desək, yer qabığı daxildən gələn təzyiqə tab gətirə bilmir. Sanki çatlayır və çox güman ki, bu ərimiş maqmanın təsiri ilə baş verir. Bəs mantiyada nə baş verdiyini bilə bilərikmi? Orada hansısa dəyişikliklər varmı? Məlum olur ki, bəli, edə bilərik. Bu məsələdə bizə dərin fokuslu zəlzələlər kömək edir. Dərin fokuslu zəlzələlər 300 km qədər dərinliklərdə baş verən və bəzən yer kürəsinin səthindən 750 km dərinliyə qədər çata bilən unikal seysmik hadisələrdir. Bu hadisələr çox yüksək təzyiq və temperatur şəraitində baş verir. Proqnozlara görə belə şəraitdə mantiya maddəsi kövrək şəkildə deyil, plastik formada deformasiyaya uğramalıdır. Buna görə də bu zəlzələlərin yaranması alimlər üçün hələ də sirr olaraq qalır. Bununla belə, onlar mütəmadi olaraq qeydə alınır və aktiv şəkildə elmi tədqiqatların mövzusu olaraq qalır. 1995-ci ildən etibarən dərin fokuslu zəlzələlərin sayı sürətlə artmağa başlayır və bu digər geodinamik anomaliyalarla paralel olaraq baş verir. Son illərdə belə zəlzələlərin tezliyinin artması planetimizin dərinliklərində güclənmiş maqmatik fəallıqla əlaqələndirilir. Bir hipotezaya görə dərin fokuslu zəlzələlər yer mantiyasında bir çox atom bombalarının partlaması ilə müqayisə oluna bilən güclü yeraltı partlayışlardır. Bu cür zəlzələlərin sayı və gücünün eksponensial artması planetin daxili qatlarında intensiv maqmatik fəallığın olduğunu göstərir və xüsusi narahatlıq doğurur. Çünki belə zəlzələlər yerin səthində daha dağıdıcı zəlzələlərin başlanğıcı ola bilər. Bu şübhəsiz ki, şok edicidir. Çünki görünür ki, planetin daxili qatlarında həqiqətən böyük miqdarda əlavə istilik yaranıb. Bu da çox güman ki, mantiyanı intensiv şəkildə əridir və bu dərin fokuslu zəlzələlərin sayının artmasında özünü göstərir. Bəs bu istilik haradan gəlib və nə vaxtdan daxil olmağa başlayıb? Yaxşı sualdır, elə deyilmi? Bəlkə də cavabı daha dərindən axtarmağımız lazımdır. Axı bu bizim planetimizin ən isti hissəsi, yer kürəsinin daxili nüvəsidir. Elm belə bir nəticəyə gəlib ki, yer kürəsinin bərk daxili nüvəsi ilə maye xarici nüvəsi arasındakı temperatur təxminən günəşin səthindəki temperaturla eynidir. Təxminən 6000 Selsi, 6000 dərəcə. Təsəvvür edirsinizmi? Eyni ilə günəşdəki kimi bir temperatur bizim planetimizin nüvəsindədir. Bəs necə olub ki, nüvə 4,5 milyard il ərzində bu qədər isti qala bilib? Yer kürəsinin nüvəsi ilə bağlı hər şey qaydasındadırmı? Biz əmin ola bilərik ki, orada heç bir dramatik dəyişiklik baş vermir. Məlum oldu ki, 1995-ci ildə məhz orada olduqca qəribə proseslər baş verib və bunları inkar etmək olmaz. 1995-ci ildə dünya üzrə elmi laboratoriyalar ilk dəfə narahat edici planetar anomaliyaları qeydə alıb. Ən nəzərə çarpan dəyişikliklərdən biri Şimal maqnit qütbünün hərəkətinin kəskin sürətlənməsi olub. Əvvəllər o ildə 10 km sürətlə hərəkət edirdisə, 1995-ci ildən sonra onun sürəti ildə 55 km-ə qədər artıb. Üstəlik o, istiqamətini Sibirə doğru dəyişərək 1000 km-ə qədər irəliləyib. Şimal maqnit qütbünün kəskin dəyişməsi son 10 min ildə heç vaxt müşahidə edilməyən çox bənzərsiz bir hadisədir. Təsəvvür edirsiniz? Mövcud nəzəriyyəyə görə yerin maqnit sahəsi planetin möhkəm nüvəsi ətrafında hərəkət edən ərimiş dəmir axınları sayəsində yaranır. 2013-cü ildə Leeds Universitetindən olan alimlər mühüm bir kəşf etdilər. Yerin maqnit sahəsindəki dəyişikliklər onun xarici nüvəsindəki maye dəmir axınının sürətlənməsi ilə əlaqəlidir. Bu sürətlənmə görünür ki, 1995-ci ildən başlamışdır. Və bu yerin maqnit sahəsindəki dəyişikliklər 1995-ci ildə baş verən yeganə hadisə deyil. Həmin il bir çox geodinamiki parametr də dəyişmişdir. 1995-ci ildə yerin fırlanmasında da pozulma baş verdi. Planetin fırlanma oxunun istiqaməti dəyişdi və onun hərəkət sürəti 17 dəfə artdı. Elmi tədqiqatlar 1995-ci ilin oktyabr ayını qütb sürüşməsinin dönüş nöqtəsi kimi göstərir. Eyni zamanda 1995-ci ildə yerin fırlanmasının sürətlənməsində kəskin sıçrayış baş verdi. Paris Astronomiya Rəsədxanasının məlumatlarına görə, həmin illərdə günün uzunluğu bir neçə millisaniyə qısalmışdır ki, bu da yerin adi sürətindən daha sürətli fırlanmağa başladığını göstərir. Beləliklə 1995-ci ildə yerin geofizikasında eyni anda 3 ciddi dəyişiklik baş verdi. Birincisi, şimal maqnit qütbünün sürəti kəskin artdı. İkincisi, yerin fırlanma oxunun istiqaməti dəyişdi və nəhayət planet daha sürətlə fırlanmağa başladı. Bütün bu proseslər birbaşa yerin nüvəsi ilə əlaqəlidir. Maqnit sahəsi geodinamo vasitəsilə yaranır. Planetin fırlanma sürəti və oxunun istiqaməti isə daxili nüvədən asılıdır. Bu da bizdə belə bir fikir yaradır. 1995-ci ildən bəri yerin nüvəsində ciddi anomal dəyişikliklər baş verməyə başlayıb və bunlar böyük enerji xərcləri tələb edir. Nüvə görünür istiləşir və bu onun balanssızlığına səbəb olur. Çünki bu planetimizin mühərriki və ürəyidir. Bunlardan əlavə yerin maqnit sahəsi zəifləyir. Cənub Atlantik maqnit anomaliyası böyüyür və burada maqnit sahəsi artıq 30% zəifləyib. Süni peyklər bu zona üzərindən keçərkən bəzi avadanlıqları söndürürlər ki, kosmik şüalanmadan zədələnməsinlər. Bizim maqnit qalxanımız artıq dəlikli bir süzgəc kimidir. Son illər maqnit sahəsinin zəifləməsinin narahat edici nəticələrini müşahidə etməyə başlamışıq. Qırmızı qütb parıltıları əvvəllər heç vaxt olmadığı yerlərdə görünməyə başlayıb. Xüsusilə son illərdə bu daha fəal şəkildə baş verir və buna görə də maqnit fırtınaları çox təhlükəli olur. Bu da məndə böyük narahatlıq doğurur. 1995-ci ildə başlayan dəyişikliklər dayanmamışdır. Onlar artmağa davam edib. Buna görə də 1997-1998-ci illərdə yerin nüvəsində əvvəllər heç vaxt müşahidə olunmamış hadisələr baş vermişdir. Bu barədə bir çox alimlər yazmışdır və bu həqiqətən də nəhəngdir. Alimlər 1997-1998-ci illərdə yerin kütlə mərkəzinin peyk məlumatlarından istifadə edərək unikal bir hadisə, planetimizin daxili nüvəsinin sıçrayışını qeydə alıblar. Nəticədə nüvə Qərbi Antarktidadan Qərbi Sibirə, Rusiyadakı Taymır yarımədasına doğru şimal istiqamətində hərəkət edib. Eyni zamanda 4 müstəqil elmi qrup yerin müxtəlif geofiziki parametrlərində anomal dəyişiklikləri aşkar edərək bu hadisəni təsdiqləyib. Fizika riyaziyyat elmləri doktoru Yuri Barkin, texnik elmləri doktoru Gennadiy Smolkov, coğrafiya elmləri doktoru Mixail Aruşanov, Rusiya Elmlər Akademiyasının akademiki Viktor Xayn və bir çox başqa alimlərə görə 1998-ci ildə nüvənin sıçrayışı yerin bütün təbəqələrindəki dəyişikliklərin səbəbi olmuşdur. Ölçüləri ayla müqayisə edilən yer nüvəsinin əhəmiyyətli dərəcədə yer dəyişməsi həqiqətən də düşündürücüdür. Belə anomaliyaları yer kürəsinin daxili strukturunda yarada bilən qüvvələr haradan qaynaqlanır? Görünür ki, nüvə hazırda müəyyən bir disbalans yaşayır və qızır. Bununla paralel olaraq geotermal axının artdığını, vulkanik və tektonik proseslərin aktivləşdiyini, həmçinin bu qeyri-adi qütb parıltılarının müşahidə edirik. Və ən narahat edici məqam odur ki, biz okeanın nəhəng dərəcədə isinməsini və bunun nəticəsində iqlim fəlakətlərinin, daşqınların, qasırğaların artmasını izləyirik. Sizə qəribə gəlmir ki, bütün bunlar eyni anda baş verir? Bu nəhəng enerjinin mənbəyi yerin nüvəsini və mantiyasını qızdıran, insanlığın ümumi enerji potensialını milyonlarla dəfə üstələyən güc hələ də açıq sual olaraq qalır. Bu məsələyə dair astronomik astronomik dövrlərlə bağlı bəzi ehtimallarımız var. Lakin bu bugünkü müzakirələrimizin mövzusu deyil. Əsas məqam odur ki, təqdim olunan model son 10 illiklərdə müşahidə etdiyimiz bir çox planetar anomaliyaları izah edir. Bununla yanaşı antropogen faktorun rolunu da unutmamaq vacibdir. Okean hövzələrini dolduran plastik tullantılar səbəbindən yaranan plastik şorbanı xatırlayaq. Çirklənmiş okean istiliyi lazımi səviyyədə ötürə bilmir. Nəticədə iqlim kataklizmləri proqnozlaşdırılan göstəricilərdən daha sürətlə artır. Bunun nə ilə nəticələnə biləcəyini təsəvvür etmək belə qorxuludur. Yer kürəsinin geoloji tarixində kəskin və ekstremal iqlim dəyişikliklərinə səbəb olan çoxsaylı fəlakətli təbii hadisələr baş vermişdir. Məsələn, 74 min il əvvəl baş vermiş Toba vulkanının güclü püskürməsi nəticəsində vulkanik qış başlamış və bu hadisə insan populyasiyasının sayını 10 min nəfərdən də az səviyyəyə endirmişdir. Təxminən 36 min il əvvəl maqnit sahəsinin kəskin zəifləməsi dövrü Neandertalların yox olması ilə üst-üstə düşdü. Bundan əlavə, təxminən 12 min il əvvəl baş verən kəskin iqlim istiləşməsi nəticəsində mamontlar tamamilə məhv oldu. Bəs insanlıq olaraq bizdə yetərincə müdriklik və cəsarət varmı ki, belə bir taledən qaçmaq üçün nəsə edək? Bəzi alimlər hesab edirlər ki, okeanların vəziyyəti dəyişməsə, baş verəcək fəlakətlər yer üzərindəki bütün canlıları məhv edə bilər. Bizim geri dönüş nöqtəsinə çatmağımıza cəmi bir neçə il qalıb. Hazırda planetimizin dərinlikləri intensiv şəkildə qızarkən bizə təcili olaraq planetin soyumasını təmin edən sistem lazımdır. Amma bu sistem təəssüf ki, plastik şorbası ilə tıxanıb. Bunu belə təsəvvür edin. Nüvə reaktorun gücü artırılıb və ora daha çox nüvə yanacağı əlavə olunub. Amma soyutma sisteminin filtrləri tıxanıb. Soyuq su yerinə reaktor artıq qatı, yapışqan bir maye ilə soyudulur. Belə bir reaktorla nə baş verəcəyini təsəvvür edə bilirsinizmi? Bəs bizim planetar soyutma sistemimizi, okeanları mikro və nanoplastikdən təmizləmək üçün şansımız varmı? Cavab bəli. Problemin açarı okeanın soyutma funksiyasını bərpa etməkdir. Təsəvvür edin, atmosferdən rütubəti çəkən texnologiyalar tətbiq edilir və bu proses nəticəsində okeanları daha çox su buxarlandırmağa stimullaşdırılır. Amma bu artıq rütubət bizim ehtiyaclarımız üçün istifadə olunduğundan daşqınların artmasına səbəb olmayacaq. Ən maraqlı tərəfi isə budur ki, bu proses zamanı okeandan nanoplastik hissəciklər də ayrılmağa başlayacaq və biz bu zərərli maddələri emal etmək üçün toplaya biləcəyik. Bu texnologiya əslində planet miqyasında fəaliyyət göstərən hava təmizləyicisi kimidir. Bəli, çox iddialı səslənsə də məhz belədir. Bu texnologiyanın adı atmosfer suyu generatorlarıdır. Yəni atmosferdən su çəkən qurğular. Cihazın iş prinsipi belədir. Ona daxil olan hava əvvəlcə filtrasiyadan keçir. Havada olan nəmdən su kondensasiya olunur. Beləliklə, cihazın çıxartdığı yeganə şey mikroskopik plastik hissəciyindən daha kiçik olan H2O molekuludur. Filtrasiya hər şeyi təmizləyir və sonra istehlakçıya və bu suyu istifadə edən insanlara çatmazdan əvvəl su yenidən böyük bir gümüş əlavə edilmiş kömür filtrasiyası bölməsindən keçir. Bu proses təkcə bakteriyaların böyüməsinin qarşısını almır, həm də suda olan bütün lazımsız maddələri aradan qaldırır. Bu heyrətamiz bir prosesdir. Atmosfer su generatorları suyu filtrasiya edərək bütün çirklərdən təmizləyir. Əgər onlar geniş miqyasda istifadə olunsa, planetin su dövranında bir növ süni filtr rolunu oynaya bilər. Bir neçə il ərzində onların aktiv istifadəsi nəticəsində okean və atmosfer xeyli təmizlənəcək. Okean yenidən istiliyi atmosferə ötürməyə başlayacaq. Oradan isə istilik kosmosa yayılacaq. Bu proses qlobal kataklizmlərin dağıdıcı təsirlərini yumşaltmağa, həmçinin okean və atmosferin təmizlənməsinə kömək edə bilər. Bu ətraf mühitə müəyyən bir təsir göstərəcək. Müsbət təsir. Axı atmosfer havasını çevirdikdə biz eyni zamanda ondan çirkləndirici maddələri də, məsələn, smog, emissiya qazları, qum və havada uçan hər şeyi də filtrdən keçiririk. Və bu təsirin yalnız bir nümunəsidir. Ətraf mühitdəki və ya atmosferdəki suyun tərkibinə gəldikdə isə, dediyim kimi, atmosferin təbii balansını pozmaq tamamilə mümkün deyil. Çünki o çox böyük və çox nəhəngdir. Mənim bu texnologiya çox xoşuma gəlir. Bu içməli su çatışmazlığı probleminin ekoloji cəhətdən təmiz bir həll yoludur. Onları həm evdə, həm də iri müəssisələrdə, kənd təsərrüfatında və ya sahə şəraitində istifadə etmək mümkündür. Xüsusilə su resurslarının çatışmadığı bölgələrdə təmiz içməli suya tələbat təmin etmək üçün həqiqətən innovativ bir həll yoludur. Bu istənilən yerdə su yaratmağa imkan verən bir texnologiyadır. Çünki bu texnologiyanın prinsipi qızdırma və soyutma sayəsində kondensatın əmələ gəlməsidir. Buna görə də Ölüm vadisində, Nevadada və ya Sahara səhrasında olsa belə orada su yarada bilərik. Yəni planetin istənilən nöqtəsində su yarada bilərik. Razılaşın ki, hər evdə atmosfer su generatorundan istifadə edərək sizə bir daha plastik qablardan istifadə etmək lazım olmayacaq. Beləliklə, atmosfer su generatorundan istifadə edərək biz su problemini həll edəcəyik. Plastik istehsalın zərərini azaldacağıq. Nəqliyyatın karbondioksid emissiyalarını azaldacağıq və ətraf mühiti təbii dövrünə qayıtmasına kömək edəcəyik. Bundan əlavə, intensiv buxarlanma zamanı okean soyuyur. Bu, yay istisində bədənimizi sərinləşdirən tərin buxarlanmasına bənzəyir. Buna görə də atmosfer su generatorlarından kütləvi şəkildə istifadə olunsa, atmosfer daha az rütubətli və daha sərin olacaq. Nəticədə qasırğalar və fırtınalar daha zəif olacaq. Bugün müşahidə etdiyimiz ekstremal yağıntıların sayı və tezliyi azalacaq. Bu milyonlarla insanın həyatını xilas edə və milyardlarla dollar ziyanın qarşısını ala bilər. Bu, bizə artıq indi lazım olan bir həll yoludur. Mən hər hansı bir yerdə atmosferdən su çıxaran generator yerləşdirməyə imkan verən texnologiyanı layihələndirib hazırladım. Bu generator gündə 100 min litrdən çox su istehsal edə bilər. 200 min litr gündəlik istehsal isə artıq çətin deyil. Sadəcə hər şeyi yaxşı düşünmək lazımdır. Hətta 8 milyard insanın hər biri atmosferdən 100 litr su çıxarsa belə, bu miqdar buxarlanma hesabına tamamilə bərpa olunacaq. Biz buna doğru getməliyik. Axı bu su təmizdir və hər yerdə hər kəs üçün əlçatandır. Və mən hesab edirəm ki, dünyamız nəhayət ki, bu alternativ mənbəni kəşf etdi. Bu möhtəşəm bir texnologiyadır, lakin onun da məhdudiyyətləri var. Bu enerji istehlakıdır. İstehsalçılar hazırda qurğularını daha qənaətcil və səmərəli etmək üçün baş sındırırlar. Onlar günəş panelləri quraşdırırlar və bu kiçik generatorlar üçün işləyir. Lakin sənaye miqyasında, xüsusilə qlobal iqlim dəyişiklikləri şəraitində bu həmişə effektiv olmur və həssas ola bilər. Bizə güclü, ekoloji cəhətdən təmiz və ən əsası ucuz enerji mənbəyi lazımdır. Okeanın qlobal miqyasda təmizlənməsi prosesinə başlamaq üçün bütün suyu yalnız atmosferdən əldə etməliyik. Bu gün hətta su generatorlarının istehsalçılarına belə bir vəzifə çox iddialı görünə bilər. Lakin alternativ enerji mənbəyi ortaya çıxdığı anda atmosfer generatorlarından dünyanın hər yerində istifadə edilməsi sadəcə zaman məsələsi olacaq. Bu, hər şeyin tam həlli olmasa da, doğru istiqamətdə vacib bir addımdır. Yalnız bu şəkildə biz kataklizmləri dayandırmaq və yer kürəsini gələcək nəsillərə qorumaq üçün lazım olan vaxtı qazana bilər. Bu, həqiqətən də qlobal bir layihədir. Planetimizi və bütün bəşəriyyəti xilas etmək üçün əsas açarlardan biridir. Atmosfer su generatorları həqiqətən ümidverici bir texnologiyadır. Lakin o kompleks yanaşmanın bir hissəsi olmalıdır. Birinci addım tamamilə atmosfer su generatorlarına keçmək və yerüstü və yeraltı su mənbələrindən su götürməyi dayandırmaq. Belə qurğular həm içməli su, həm də sənaye ehtiyacları üçün lazım olan miqdarda su istehsal edə bilər. İkinci addım kanalizasiya sistemlərinin yenidən qurulmasıdır. Məsələn, su açıq su hövzələrinə axıdılmamalıdır. O torpaq qatlarından keçərək təmizləndikdən sonra torpağa və su hövzələrinə daxil olmalıdır. Üçüncü addım isə yanacaqsız enerji generatorlarının tətbiqidir. Onlar atmosfer su generatorları generatorlarını lazımı və əlçatan enerji ilə təmin etmək üçün son dərəcə vacibdir. Çünki su generatorları kifayət qədər çox enerji tələb edir. Su generatorları üçün rütubət təbii mənbələrdən gəlməlidir. Buna görə də açıq su anbarlarını ləğv etməliyik. Yanacaqsız enerji generatorlarının tətbiqi hidroenergetikadan asılılığımızı azaltmağa və su bəndlərini açmağa imkan verəcək. Çayların öz təbii məcralarına qaytarılması və onların axarlarının bərpası suyun durğunluğunu aradan qaldırmağa kömək edəcək və ekosistemlər yenidən canlanmağa başlayacaq. Təsəvvür edin, hesablamalara görə atmosferdən suyun bu şəkildə alınması planetdə iqlim dəyişikliyinin pisləşməsi problemini 70% həll edəcək. Tullantı suların təmizlənməsi isə daha 30% töhfə verəcək. Bu yanaşma bizə BMT Baş Assambleyası tərəfindən dayanıqlı inkişaf sahəsində təsdiqlənmiş bir neçə məqsədə eyni anda nail olmağa imkan verəcək. Biz həm iqlim dəyişikliyi ilə mübarizə apara, həm ehtiyacı olanları təmiz su ilə təmin edə, həm də ekosistemi bərpa edə bilərik. Bu sadəcə möhtəşəmdir. Baxmayaraq ki, vəziyyət ciddidir. Nikbin olmaq üçün əsaslarımız var. Düzgün yanaşma və beynəlxalq əməkdaşlıq sayəsində biz bu çətinliklərin öhdəsindən gələ bilərik. Bunlar planetin qorunması üçün əsas addımlardır. Əgər biz onları həyata keçirsək, nəticələr artıq 2-3 il ərzində görünəcək. Lakin başa düşmək vacibdir ki, iqlim dəyişiklikləri sürətlənməkdə davam edir və bu prosesi dərhal dayandırmaq mümkün deyil. Buna görə də ilk il vəziyyət bir qədər dəyişkən ola bilər, lakin təxminən 8-14 ay ərzində hər şey sabitləşməlidir. Artıq 5-8 il sonra suyun necə təmizləndiyini görəcəyik və okeanın planetin soyudulmasında öz funksiyasını yenidən yerinə yetirdiyini müşahidə edəcəyik. Daşqınlar, quraqlıqlar, anomal küləklər və temperatur dəyişiklikləri aradan qalxacaq. İqlim daha mülayim və proqnozlaşdırıla bilən olacaq. Nəticədə atmosfer su generatorlarının tətbiqi sayəsində biz planetin qızmasının səbəblərini aradan qaldırmaq üçün bu gün son dərəcə vacib olan vaxtı qazanacağıq. Təklif olunan elmi və praktiki yanaşmalar yeni elmi texniki inqilabın əsası ola bilər. Onlar dayanıqlı su təchizatının təmin edilməsinə və su ehtiyatlarının balanslı istifadəsinə yönəlib. Lakin ən vacibi odur ki, bu tədbirlər planetimizin iqlim sisteminə mənfi təsiri azaltmağa qadirdir. Onların ekoloji vəziyyəti ciddi şəkildə dəyişdirmək və yeri iqlim çağırışlarına qarşı daha dayanıqlı etmək üçün böyük potensialı var. Beynəlxalq əməkdaşlıq bu məsələdə həlledici rol oynayacaq. Bu qlobal problemi həll etmək üçün alimlərin, siyasətçilərin, biznesin və ictimaiyyətin səylərini birləşdirmək vacibdir. Səylərimizi və resurslarımızı birləşdirərək biz kompleks tədbirlər hazırlayıb həyata keçirə bilərik. Ayrı-ayrılıqda işləmək və bir-birimizə zərər verməyə cəhd etmək əvəzinə birlikdə hərəkət etməliyik. Çünki bu qlobal problemdir. Bu gün əsas problemlərimizdən biri odur ki, biz daha çox mənfəət naminə hərəkət edirik. İnsanlığın rifahını isə arxa plana atırıq. Bütün bəşəriyyətin rifahı naminə bu yanaşmanı dəyişdirmək üçün əlimizdən gələni etməliyik. Əgər biz dünya üzrə alimlər üçün açıq əməkdaşlıq şəraiti yarada bilsək, onlar artıq mövcud olan bilik və təcrübələrə əsaslanaraq kataklizmlərin artımının qarşısını ala biləcəklər. Planetimizin gələcəyi bu gün qəbul etdiyimiz qərarlardan asılıdır. Okeanları mikro və nanoplastikdən təmizləmək və iqlim dəyişikliyinin nəticələrini yumşaltmaq üçün birlikdə hərəkət etməliyik. Biz vəziyyəti dəyişə bilərik. Lazımi texnologiyalar artıq mövcuddur. Bizə yalnız hərəkət etmək iradəsi və qlobal əməkdaşlıq lazımdır. Yalnız səylərimizi birləşdirərək okeanın çirklənməsini dayandıra və yer kürəsindəki iqlimin vəziyyətini dəyişə bilərik. Gələcək bizim əlimizdədir. Gəlin birlikdə okeanı qoruyaq və övladlarımız üçün dayanıqlı bir gələcək yaradaq.